bağlama tərkib yaratmayıbdır. Fe'li bağlama bilirik ki, özündən əvvəlki sözləri öz tərkibinə, yəni müstəqil olmayan sözləri öz tərkibinə qataraq tərkib əmələ gətirə bilir. Gəlin baxaq, şahid ifadələri ilə tanış olmadan, burada tanış olmaq ikisi bir yerdə, yəni fe'li bağlamadır və özündən əvvəlki sözləri şahid ifadələri ilə sözlərini tərkibinə qataraq fe'li bağlama tərkibi əmələ gətirmişdir. B variantında deyir, işlərimi tamamlayaraq evdən çıxdım. Evdən necə çıxdım? İşlərimi tamamlayaraq fe'li bağlama tərkibi də ara qərəz şəkilçisi burada var, görürük. C variantında deyir, siyahını köçürərkən diqqətli ol. Diqqətli ol, nə vaxt, nə zaman siyahını köçürərkən arkan şəkilçisi fe'li bağlama şəkilçisidir və siyahını sözünü də tərkibinə qataraq fe'li bağlama tərkibi əmələ gətirib. D variantında deyir, köhnə dostumla rastlaşdıqda çox şad oldum. Burada çoxla şad oldum. Nə vaxt, nə zaman köhnə dostumla rastlaşdıqda fe'li bağlama tərkibi əmələ gətirmişdir. Dıqda şəkilçisini görürük burada. Y variantında deyir, Məryəm razılıq edərək onlardan uzaqlaşdı. Baxın, burada fe'li bağlamamız razılıq edərəkdir. Amma özündən əvvəlki söz Məryəmdir. Yəni, Məryəm sözü isə mübtədadır və uzaqlaşdı sözü ilə belə deyim, əlaqələnir. Baxın, Məryəm uzaqlaşdı müstəqil cümlə üzvüdür və razılıq edərək fe'li bağlaması onu öz tərkibinə qata bilməz deyə. Burada fe'li bağlama var, amma tərkib yoxdur. Baxın, razılıq etmək üçün bir mürəkkəb fe'ldir, yəni bir sözdür. Ona görə cavab olur Y variantı. 32-ci sualda deyir, hansı cümlə üzvü həmcinsdir? Uşaqlar mahnı oxuyur, həvəslə rəqs edirlər. Baxın, rəqs edirlər kim? Uşaqlar. Mahnı oxuyurlar kim? Uşaqlar. Hər ikisi uşaqlar mübtədası ilə əlaqələndiyinə görə cümləmizdə həmcins xəbərlərdən istifadə olunmuşdur. Cavab olur A variantı. Keçirik 3-cü sualın izahına. 3-cü sualda bizə deyir ki, partiya sədrinin danışığı Surxay və Daşnəmri xeyli təəccübləndirdi. Doğru və yanlışları seçmək lazımdır. Cümlənin xəbəri keçmiş zamanda olan fe'l ifadə olunub. Bəli, təəccübləndirdi fe'li. Baxın, şuhidi keçmiş zamanın şəkilçisi var burada və keçmiş zamanda olan fe'l ifadə olunub. Həmcins sözlər işlənmişdir. Bəli, Surxayı və Daşdəmiri. Baxın, həmcins tamamlıqlar var. Deyir ki, təəccübləndirdi kimi Surxayı, kimi Daşdəmiri. Həmcins tamamlıqlar olduğuna görə ikini də düzgün variant kimi götürürük. Üçüncüdə deyir, cümlə üzvlərindən biri fe'li birləşmə ilə ifadə olunub. Baxın, burada bir dənə söz birləşməsi var. Partiya sədrinin danışığı. Danışıq sözü isə isimdir və bu ismi birləşmədir. Fe'li birləşmə deyil. Danışıq sözünə əsasən götürür, yəni əsas tərəfə əsasən və ismi birləşmə kimi götürürük. Üçüncü səhvdir. Buradan isə yanlışı götürəcəyik. Deyir, omonimli olan köməkçi nitq hissəsi işlənmişdir. Burada yalnız bir köməkçi nitq hissəsi var və isə omonimliyi bilirik ki, yoxdur. Ona görə 4'ü götürürük, çünki yanlış istəyir bizdən. Cavab olur 1, 2, 4. 5'də isə mübtəda ilə xəbər arasında uzlaşma əlaqəsi varmı? Bəli, var. Partiya sədrinin danışığı təəccübləndirdi. Hər ikisi üçüncü şəxsin təkində.